öncə onu qeyd edək ki, kanalı erməni şərəfsizləri şikayət edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib. Şərh yazın ki, virtual müharibədə də onlara qalib gələk. Naxçıvan istiqamətində mövqələrimiz atəşə tutulub avqustun 2-si saat 03:27 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Vedə rayonunun Arazlayan kəndi yaxınlığında yerləşən mövqələrindən Naxçıvan Muxtar Respublikası Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrinə atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Cavab atəşi ilə qarşı tərəf susdurulub. Hazırda bu istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Ermənistan tərəfinin çox sayda itkilər verdiyi açıqlanıb. Bundan əvvəl avqustun 1-i saat 03:45 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Vedə rayonunun Arazlayan kəndi yaxınlığında yerləşən mövqələrindən Naxçıvan Muxtar Respublikası Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrinə atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki olmamışdır cavab atəşi ilə qarşı tərəf susdurulmuşdur. Allah ordumuzu qorusun. Amin. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.